Azərbaycanda bir müddətdir əhali arasında qripə bənzər xəstəlik yayılıb. Belə ki, virus sürətlə yayılır və həftələrlə davam edir. Əsas əlamətləri isə titrəmə, yüksək temperatur, boğaz, baş, qulaq, əzələ ağrıları, burun axması və şiddətli öskürəkdir. Xəstəlik bir neçə gün davam edir. Sanki özünü sağalırmış kimi hiss edərkən yenidən alovlanır. Bir çox insanlar bunun koronavirusun bir növü olduğunu deyir. Məsələ ilə bağlı Səhiyyə Nazirliyi və bəzi həkimlər açıqlama verib. Onların sözlərinə görə bu xəstəlik COVID deyil. Havaların soyuması ilə əlaqədar kəskin respirator infeksiyalarıdır. Xəstələrdə demək olar ki, eyni fəsadlar özünü göstərir. Nazirlik bu tipli infeksiyalardan qorunmaq üçün vətəndaşları sosial məsafə saxlamağa, isti geyinməyə, yaxşı vitamin qəbul etməyə və gün ərzində təmiz havada gəzməyə çağırır.